Hazırda biz Nobel Prospekti 187 ünvanındayıq. Lakin burada yaşayanların şikayəti bu gördüyünüz 60-cı illərdə tikilən qəzalı bina ilə bağlı yox, binanın düz qarşısında yerləşən bu boş ərazi ilə bağlıdır. Belə ki, bu gördüyünüz boş ərazi aylar əvvəl yaşıllıq və ağaclarla dolu idi. Lakin bir neçə ay əvvəl tikinti şirkəti tərəfindən buradakı yaşıllıq məhv edilib, ağaclar isə kəsilib. Sakinlər də bununla bağlı Baku TV-yə müraciət etdilər və onlar düşünürlər ki, buradakı çox mərtəbəli binanın tikintisi onlar üçün əsil təhlükə mənbəyidir. Avqust ayında, yəni tikinti işlərində başlandı. Burada ərazi gördüyünüz ərazi hamısı ağaclıqlar idi. Yəni ağaclar gecə ilə kəsildi. Bununla bağlı yəni Azərbaycan televiziya ASTV gəldi burada çəkiliş apardı ağacları sınması ilə bağlı. Ondan sonra yəni məsələ biraz dayandı. Yəni işlər bunlara cərimə kəsildi, işlər göndərdi prokuraturaya. Məsələ qaldı. İndi də hardasa bir ay ərzində yenidən burada işlər başlanılıb. Gördüyünüz o ağaclı yenidən başlanılıb kəsilməyə. Biz yenə müraciət etsək də hələ ki müraciətimizə baxılmayıb. Bu ərazidə dəfələrlə iki dəfə uçub. Yəni gördüyünüz kimi orada dayaqları da qoydurmuşuq ki, bu uçmasın. Ağacları da əkmişik ki, bura sürüşmə baş verməsin. Yəni bura bina tikilsə, bu binada özü qəzalı vəziyyətdə düşə bilər. Yəni düşəcək də. 61-ci ildən burada yaşayıram. Bu ev qəzalı şəriətdədir. Demək, buranı qazırlar, bizim evdə uçula bilər. Evlə oranın məsafəsi 8-9 metrədir. Yəni, qanunda da bu qazılıb ki, 15 metrədən aşağı ev tikməyə, ya nəsə şeylə, bu bir. İkincisi də bizim burada ev tikilsə, bizim mənzilimizin qabağı tutulacaq. Sonra ev pis vəziyyətdədir. Ağacları kəsirlər. Sakinlərin səsləndirdiyi fikirlərə qarşı tərəfin də münasibətini öyrənmək istədik. Tikinti şirkəti ilə əlaqə saxlamağa çalışsaq da cəhdlərimiz boşa çıxdı. Xətai rayon icra hakimiyyətindən isə bildirildi ki, göstərilən ünvanda 8 noyabr prospektində ağac kəsimi ilə bağlı nəzərinizə çatdırıram ki, orada yerində tərəfimizdən baxış keçilmişdir. Orada heç bir ağac kəsilmə faktı qeydə alınmayıbdır. Sadəcə olaraq vətəndaşın həyətindəki böyük tut ağacının budanması işləri həyata keçirilibdir. Qaldı tikinti ilə bağlı orada ərazidə heç bir tikinti hal-hazırda getmir və nəzarətimizdədir. Xatırladaq ki, ərazidə tikinti aparmaq istəyən və buna görə də yaşıllığı məhv edən şirkət məhkəmənin qərarı ilə cərimə olunub. Minayə Zamanova, Firdovsi Mərdanov, Baku TV.